Salam dostlar, ispat videosunu davam edirik. 7-ci sualda deməli, bərabər yanlı üç bucağın oturacağın uzantısı üzərində götürülmüş nöqtədən yan tərəflər üzərində saxlayan düz xəttə qədər məsafə. Yəni, nəzərdə tutur? Bu üç bucaq bərabər yanlıdır. Çəkmişəm burada qırağda. Deməli, nöqtə budur. Y nöqtəsindən, AB tərəfinə qədər məsafə deyirsə, deməli, 90 dərəcəli əmələ gətirir. Bu 90 dərəcədir. 90 dərəcədir. Bir də Y nöqtəsindən AC-nin uzantısında da yəqin ki. Tutsan oturacağın uzantısı üzərində götürmüş nöqtənin yan tərəflərin üzərində saxlayan düz xəttlər. Bəli, yan tərəflər bunlardırsa. Deməli, bu Y-dən də F-ə qədər olan məsafədə 90 dərəcə əmələ gətirməlidir. Çünki məsafə biz bilirik ki, 90 dərəcə əmələ gətirir. Düzdürmü? Bunlar 90 dərəcələr. İndi məsafələrin fərqi, yəni bu DY ilə YF-in fərqi üç bucağın yan tərəfinə çəkilmiş hündürlüyə bərabərdir. Üç bucağın yan tərəfinə bir hündürlük çəkməliyəm. Deməli, hələ qalsın. Bilmirəm, axı, mən burdan da hündürlük çəkə bilərəm 55-li olması üçün. Digər C-dən də burada hündürlük çəkə bilərəm. İndi baxaq. Deməli, bərabər yanlı üç bucaq deyirsə, ağla nə gəlir? Bucaqları qeyd eləmək. Əgər B bucağı ilə bu bərabər yanlı üç bucaq da axı, bax, bu tərəflə bu tərəflə bu tərəf bərabərsə, deməli, bucaqlar bərabərdir. Yəni, bura alfa bucağıdırsa, burada alfa bucağı olacaq. Bərabər yanlı olduğu üçün. Aha, sonra nə bilirik biz? Demək, burada belə bir qayda var sonra. Baxın. Əgər Y-dən bircə dəqiqə. Hə, bura alfa bucağıdırsa, bir şey verin. Qarşılıqlı bucaqlara görə bura nə olacaq? Alfa bucağı olacaq. Bunu da bilirik. Sonra. Bura bir Y bucağı deyirəm. Baxın, bu balaca yerə bir Y bucağı deyirəm. Düzdürmü? Burada belə bir düz bucaqlı üç bucaq var. Fikir verin bir dəqiqə buna. Baxın, D, B, Y düz bucaqlı üç bucaq. Fikir verin. D, B, Y düz. Burada bir 90 dərəcə əmələ var düz bucaqlı olaq. Alfa var, bir də Y bucağı var. Düzdürmü? İndi mən bunları buradan silirəm. Fikir verin, bu düz bucaqlı üç bucağa. Baxın, buradakı düz bucaqlı üç bucaq. Yəni, Y, C, F düz bucaqlı üç bucaqdır. Y, C, F. Burada bir 90 dərəcə var. Alfa var. Nə çatışmır? Y bucağı. Çünki biz bilirik, alfa Y-nin cəmi 90 olmalıdır. Deməli, burada Y bucağı olacaq. Bax, bu qalan yer. Və salam. Deməli, sən demə, bu Y, Y-dən belə deyək də, C-yə qədər məsafə təm bölənmiş. Y-dən C-yə qədər məsafə təm bölənmiş. Sonra, və bu nöqtələrdə, burada bu nöqtələrdə qeyd edəyim, bu lazım olar yəqin ki, bir T nöqtəsi deyək. Onda sən, bax, biz bir dənə sualda ispat eləmişdik bundan əvvəlki videoda, onlara baxın. Biz bilirik ki, əgər bu təm böləndirsə, Y-dən C-yə qədər məsafə, deyək ki, Y-C təm böləndirsə, onda burdan belə bir məsafə çəksəm, baxın, burdan belə bir hündürlük çəksəm bura. Hündürlük çəksəm. Onda nə olacaq? Onda biz deyə bilərik ki, bu da alfadır. Onda biz deyə bilərik ki, bunlar bərabər üç bucaqlardır. O bərabər üç bucaqlardırsa, onda bununla bu. Nədir? Yəni, belə deyək də, buna bir, deyək ki, burada bir H qoyaq. Bu nöqtəyə də bir H qoyaq. YH ilə YF bərabərdir. YH ilə YF bərabərdirsə, onda mən buna bir, deyək ki, A deyim. Onda YF də A-dır. Düzdürmü? Bərabərdir axı. Bundan əvvəlki videoda biz ispat eləmişik. Əgər bu təm böləndirsə, deməli, bunlar bərabər üç bucaqlardır. YF-ə mən nə demişəmsə, YH da ondan alacaq. İndi bir dənə D, bu artıqdır. Elə belə qeyd eləmişdim. Burada T-ni siləy burdan. Artıqdır. Baxın, bu DH-ə da bir B deyim. Bax, DH-ə da, bax, buradan buraya deyəm, DH-ə da bir B deyirəm. Düzdürmü? Obşi D-yə olur, onda B üstə gələ. B buradan, A buradan. Düzdürmü? Biraz çox danışıram, ətraflı olsun deyə. Sonra buradan mən indi artıq hündürlüyü necə çəkərəm? Artıq hündürlüyü çəkə bilərəm. Necə çəkərəm? Baxın, bu formada. Deməli, baxın. Deməli, bax, bu C-dən buraya çəkərəm. C-dən AB-də yan tərəfinə qədər hündürlüyü çəkərəm. C-dən AB-də yan tərəfinə qədər hündürlüyü çəkərəm.
hündürlük çəkdim. İndi fikir verin, burada görünən mənə gəldi. Bu 90 dərəcədir. Fikir verin, bu 90 dərəcədir. Burada bir hündürlük atdığım üçün 90 dərəcə oldu. Həmçinin bu tərəfdə bu birisi 90 dərəcə mənə gəldi, hündürlük çəkmişdim. 3-dən 90 varsa, deməli məcburən 3-dən 90 varsa məcburən burada yaranmış bucaq da 90 dərəcə olur. Və bu bizdə nə olur? Düz bucaqlı olur. Düz bucaqlıdırsa buradan buraya məsafə əgər B-dirsə, deməli bu C deyək ki, burada bir nə deyək? K deyək də. CK məsafəsi də həmin o çəkdiyim hündürlüyü də sən demə elə B imiş. Nə bir də deyirəm. Əgər bura düz bucaqlıdırsa, burası B idisə uzunluğu, burası da B olmalı idi. Əgər düz bucaqlıdır. Hə, burada B. İndi vəssalam. Artıq biz demək olar ki, isbat eləmişik. İndi deyilənləri yazaq görə həqiqətən də elədir. Bizə deyir ki, həmin o məsafələrin fərqi. Bax, bu DY ilə EF-in fərqi. DY nədir? B, bir də A-nın cəmi. Düzdürmü? Yəni, B üstə qala. B üstə yansın. A. Budan. Bunun EF-ini çıxmalıyam oradan. Yəni, A-nı çıxmalıyam. A-nı çıxanda bizə deyir ki, hündürlük eləyir. Yan tərəfində çəkilmiş hündürlük. Yəni, nə eləyir? B eləyir. Həqiqətən də düzdür də. Buradan A-lar islah gedir. Qalır nə? B bərabərdir B-yə. İspat olundu. Baxın, bu hissədə tənbələn olduğu üçün bərabər iki bucaqlar yarandı. Burası A-dırsa, burası A oldu. Bu məsafəyə mən DH məsafəsini deyək də bir B dedim. Və buradan hündürlüyü çəkəndə burada bir düz bucaqlı əmələ gəldi. Və burada B oldu. Bura B olduğu üçün aşağıda B oldu məcburən. Qarşı tərəflər bərabərdir. Və burada deyir ki, həmin o düz xətlərə qədər məsafələrin fərqi. Yəni ki, DY ilə YF-in fərqi. DY bizdə B üstə qal A-dır. YF də A-dır. Və B üstə qal A-dan da A-nı çıxanda həqiqətən də B qaldırsa deməli isbat olundu artıq.